Azərbaycanın xalq rəssamı, əmək qəhrəmanı, Azərbaycan karikatura sənətinin banisi Əzim Əzimzadə 1880-ci ilin may 7-sində Bakının Nurxana kəndində anadan olmuşdur. Atasının etirazına baxmayaraq ibtidai təhsilini Rus-Tatar məktəbində almışdır. Yaradıcılığı boyu əsrlərdən bəri formalaşan Təbriz Azərbaycan Miniatür Məktəbinin və Rus Rəssamlıq Məktəbinin ənənələrindən bəhrələnmişdir. Rəssamlığa Əzimzadə Molla Nəsrəddin jurnalında öz əsərlərini dərc etdirməklə başlamışdır. 1906-cı ildən Molla Nəsrəddin, Baraban, Zənbur, Tuti, Kəlniyyət və s. jurnallar səhifələrində satirik qrafik karikaturalarını nəşr etdirməklə Azərbaycanın satirik qrafikasının əsasını qoymuşdur. Əzimzadənin əsərlərinin əsas mövzusunu sosial təzadlar, adətlər və xalqın məişəti təşkil edirdi. Cəmiyyətin müxtəlif təbəqələrinin mənfi ünsürləri, xəsis tacirlər, pırıldaqçı din xadimləri, şarlatanlar onun satirik qələminin hədəfində olurdular. O, öz əsərlərində mənfi surətləri gəh kəsərli yumur, gəh yumşaq kinayə ilə kəskin satira atəşinə tutur, müxtəlif sosial təbəqələrə məxsus tiplərin iç yüzünü açaraq qadın hüquqsuzluğuna, ədalətsizliyə qarşı çıxış edirdi. Əzimzadə 1914-cü ildə satirik şair Mirzə Ələkbər Sabirin Hop-Hop naməsində çəkdiyi illüstrasiyalarla kitab qrafikası sənətinin də əsasını qoymuşdur. Onun teatrlara çəkdiyi qeym eskizləri və dekorasiyalar Azərbaycan rəssamlığının bu sahədəki inkişafına xüsusi təkan vermişdir.